Bu gün Ermənistan silahlanır. Bu gün hər gün Ermənistana ən müasir silahlar göndərilir. Bu silahların siyahısı bizdə var. Reislərin bütün deməli məlumatları bizdədir. Nə vaxtdan, hans şəhərdən uçub və Yerivana nə vaxt gəlir və içində nə var. İndi döyüşlər zamanı 300-ə yaxın Ermənistan tankı yəməhdelib yani və ya da ki, hərbi qənimət kimi götürülüb. Hardandır bu qədər bunlarda pul? Kasıb bir ölkədir. Nə pulu var, nə <coughs> imkanı var. Müftəə alıbdır. 6 S-300 hava hücumuna qarşı Zenit raket kompleksi məhv edilibdir. Onların qiyməti bəllidir. Hardandır bu? Tor, Asa, zehir raket kompleksleri, pilotsuz uçuş aparatları, tereler, hansılar ki artık Azerbaycan tarafından mehvedilip, Toçka U, Skat, Hardandı, pulsuz verilir ve verilir. Biz de buna sessiz kalabilmeliyiz. Herkes bunu bilsin. Biz tek başına vuruşuruz. Tek başına. Mən bunlara deyirəm ki, iç növbədə Azərbaycan xalqı real vəziyyəti bilsin və bilsin ki, nəyin bahasına biz torpaqlarımızı işğalçılardan azad edirik. Və bilsin ki, əgər Ermənistana bu 27-28 il ərzində maliyyə, hərbi, siyasi yardım göstərilməsəydi çoxdan torpaqlarımız işğalçılardan azad olardı. Ödə sülh yolu ilə İndi baxın necə Erməni əsgərləri qaçıb döyüş meydanından. Bütün bu görüntülər var. İndi bu görüntülərin birisəsi sadəcə olaraq ə, mətbuatda öz əksini tapır. Amma bu çox geniş bir video məlumatdır. Əgər bu silahlar olmasaydı, bu siyasi dəstək olmasaydı, saxlaya bilərdilər ki, Ermənistan bizim torpaqlarımızın işğal altında. Əlbəttə ki, yox. Mən demişəm, biz onları qovuruq və qovacağıq. Azərbaycan qarşısında heç kim dura bilməz. Və biz haqlıyıq. Biz öz torpağımızda vururuq. Öz ərazi bütövlüyümüzü bərpa edirik. Ermənistan ərazisinə keçməmişik, belə fikrimiz yoxdur. Elə fikir olsaydı, çoxdan bunu edərdik. Və bunu etmək üçün o qədər də böyük səy göstərmək də lazım deyil. Döyüş meydanında biz uğurlar qazanmışıq. Anca eyni zamanda bu döyüşlər ona göstərdi ki, hələ də qüsurlar da var, çatışmazlıqlar da var və onları biz operativ qaydada aradan qaldırırıq və eyni zamanda bu döyüşlərdən sonra İkinci Qarabağ müharibəsi başa çatandan sonra bütün Döş zamanı əldə edilmiş uğurlar və çatışmazlıqlar ciddi təhlil edilməlidir. Və baxmaraq ki bu gün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Biz bundan sonra ordu quruculuğu işində daha müasir metodlardan istifadə etməliyik. Bu döyüşlər bizim üçün böyük təcrübədir. Biz gördük ki bəzi hallarda bizim ə, hərbi arsenalımızda olan bəzi silahlar müasir döyüşlərdə o qədər də lazım olmur. Əksinə, bu gün yüksək texnoloji mərhələyə biz qədəm qoymuşuq və əlbəttə ki, texnologiyalar peşəkarlığı böyük dərəcədə hər bir ordunun uğurunu təmin edir. Ancaq Lan bunu demişəm, bir də demək istəyirəm ki. Torpaqları işğalçılardan azad edən əskərlər və zabitlərdir. Bayrağı da onlar qaldırırlar. Torpağı da onlar işğalçılardan təmizləyirlər. Ona görə növbəti günlərdə bugün, bu gün bu barada biz danışacağıq. Növbəti günlərdə bizim hərbi əməliyyatlarımız elə aparılmalıdır ki, onların səmərəsi Da da təsirli olsun. Vaxtı tirmiyək. Bəzi hallarda yubanmalar var. Bəzi hallarda yubanmalara heç bir əsas gətirə bilmirlər. Bütün bunları biz təhlil edirik, təhlil edəcəyik. Yəni də deyirəm. Azərbaycan ordusu böyük rəşadət göstərdi, təşəkkürlük göstərdi. Biz 90-cı illərin əvvəllərində bir neçə il ərzində torpaqlarımızı itirmişik. Bu gün hələ 1 ay keçməyib, artıq Füzuli, Hadrud, Cəbrayıl, Zəngilan, Kəlbəcə, Qubadlı rayonlarının bir hissəsi işğalçılardan azad edilib. Və hər gün, gedirəm cəfədən yaxşı xəbərlər gəlir. Düzdür, bəzi istiqamətlərdə ciddi e, düzəlişlərə ehtiyac var. Amma piteylikdən qarşımızda duran hədəfə biz çatırıq. Hər gün gələn gün üçün döyüş tapşırığı verilir. Mən bu döyüş tapşırığını təsdiqləyirəm və demək olar ki, bu tapşırığın böyük əksəriyyəti icra edilir. Mənə elə gəlir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Biz ə, öz torpağımızda vururuq. Haqq ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Tarixi ədalət bizim tərəfimizdədir. Və biz ərazi bütövlüyümüzü bərpa etməliyik. İşğalçıları öz torpaqlarımızdan qovmalıyıq. Ölkəmizin suverenliyini tamam etməliyik. Əminəm ki biz buna nail olacağıq. Amma buna nail olmaq üçün əlbəttə ki hər bir vəzifəli şəxsdən böyük məsuliyyət tələb olunur, cəsarət tələb olunur, və nizam-intizam tələb olunur. Mən bu günlərdə bu günlər ərzində müntəzəm olaraq Azərbaycan xalqına müraciət edirəm. Öz fikirlərimi bildirirəm uğurlar haqqında məlumat verirəm. Bu gün də Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da biz haqq yolumuzdan dönməyəcəyik. Heç bir güvvə bizim iradəmizə təsir edə bilməz. Düşmanı sona qədər qovacağıq, ərazi bütövlüğümüzü bərpa edəcəyik.